0.1.1 bax bu alt standartın qarşısındakı bax bu tək rəqəm məzmun xəttini ifadə elədi. 2 rəqəmin birləşməsi əsas standartı, 3 rəqəmin birləşməsi isə alt standart. Dərsə götürüb getdiyim nüans məni dəqiq ünvanıma çatdırandır. Mənə lazım olandı ki, məni yarı yolda buraxmasın. Biz əsas alt standartmışdır. Biz dərslərdə alt standartlardan istifadə edirik. Çünki alt standartların tərkibində biliyin bacarığa və bilik, hansı biliyin konkret olaraq hansı bacarığa çevrilməsi konkret göstərilir. Deyir ki, tələffüz qaydalarını gözləməklə mətni düzgün oxuyur. Yəni, ay müəllim şagirdə mətni oxutdurarkən tələffüz qaydalarına mütləq diqqət eləməlisən. Və yaxud da lüğətlərdən istifadə edərək mətnin oxusunu təşkil edir. Demək, burada nə var? Mən lüğətdən istifadə etməliyəm. Oxuyan da şagirdir. Mən icra elətdirəcəm. Alt standartın içərisindəki o hərəkət görürsünüz, onu mən eləmirəm, ha, müəllim olaraq. Onu mən icra elətdirirəm. Onu icra edən şagird olacaq. Sadəcə olaraq, müəllim alt standartdan elə tapşırıq qoymalıdır ki, kənara çıxmamalıdır. Alt standart dərsdə deyil, standart dərsdə ödənildi. Standart dərsdə həyata keçirildi, getirildi. Lüğətlərdən istifadə etməklə mətni oxuyur. Demək, mən uşaqlara mətni oxudarkən izahlı lüğətlərdən, orfoqrafiya lüğətindən istifadə edirəm, orfeopiya lüğətlərindən və yaxud ola bilər etimoloji lüğətlərdən. Axır ki, bu müəllimə bir siqnaldır ki, ay müəllimə, zəhmət olmasa dərsində filan-filan şeydir istifadə edə, mənim standartımı ödə, mənim qoyduğum tələbi ödə, mənim verdiyim bu normalı dövlət hazır cümlə şəklində qarşısında verir. Yəni, sizin bizim gördüyümüz bu 1-1-1 qarşısında bunun altında uzun bir cümlə var. Metodik vəsait olsun, dövlət standartları deyilən, məzmun standartları deyilən bir standartlar var. Onların hamısı cümlə şəklində açıqlanması verir. Yəni, bizi o dərəcədə dolaşıq vəziyyətdə salmırlar ki, deyil, onu nəsə özün müəyyən et. Buyur. Bu son il var ya, o dəyişiklər 5 olabilir. O şaxələnmə hara qədər gedirsə, indi onu biz mən məsələn 2 yerdə 5 ola bilməz. Baxır hər. Bəli, baxır, baxır hansı fəndə. Azərbaycan ədəbiyyatda heç 3 də, 4 də ola bilməz. Çünki Azərbaycan riyaziyyatdan ola bilər, çünki riyaziyyatda 5 də. Tarix. Amma deyəcəm, məzmun xəttini dövlət necə müəyyən edib isə, elə də qalır. Məzmun xətti dəyişməzdir. Dövlət mənə burdan çıxmağa 4 dənə yol qoyub bəs salam. Dəyişmir bu. Özü nə varsa, yeri marşrut açarsa, bizə də elan eləyər ki, mən sizin üçün yeni yol açmışam. O ayrı məsələdir. Amma mənə çıxış yolu bir dənə yoludur. Əsas standartlar əsasən dəyişəndir. Əsas məsələ, alt standart deyil, daim dəyişir. Bu demək deyil, ha, mən alt standartı istədiyim vaxt götürürəm, cümlələrini dəyişirəm, yerlərini dəyişirəm. Yox. Bax, bu gördüyünüz standart var, et tanım, 1-1-1 standart. 5-də də var, 6-da da var, 7-də də, 8-də də, 9-da da, 11-də də. Bu rəqəm Azərbaycan dilində 1-ci sinifdən tutmuş, 11-ci sinifə qədər var. Amma dəyişəndir nə deməkdir? Hər bir standartın tərkibində bilik var və fəaliyyət var. Hər bir standartın tərkibində, yenə deyirəm, bayaqlarım gördünüz, tələffüz qaydalarını gözləməklə mətni oxuyur. Yəni, bu uşaq oxuyan zaman tələffüz qaydalarına əməl etməlidir. Bu, bilməlidir o tələffüz qaydalarını ki, əməl etsin. Amma bunun tərkibində olan bilik və fəaliyyət 5-ci sinif üçün qənaət bəxşdir. Yəni, uşağın səviyyəsinə uyğundur. 6-cı sinifdə bu eyni formada qala bilməz axı. Çünki buradakı bilik və fəaliyyət uşaqla bərabər sinifdən sinifə dəyişir, inkişaf edir və böyüyür. Bu bilik fəaliyyət, buradakı gördüyünüz bilik və fəaliyyət. Məsəl üçün, mən birinci sinifdə uşaqlara səs, hərif keçirəm, hecanı öyrədirəm, kiçik cümlələr qurmaq. İkinci sinifdə eyni şey eləyəcəm. Biraz bunu dərinləşdirməliyəm. Və gedir, artıq 11-ci sinifdə uşaq müstəqil esse yazır, mühakimə yürüdür onun haqqında, hissələrə bölür. Bir səsin səyahəti. Uşaqla bərabər necə ki, 1-ci sinifdən başlayır, 11-ə qədər böyüyür. Bir alt standart da uşaqla bərabər başlayır, onunla bərabər böyüyür
bu da dəyişir, inkişaf edir mənasında yazmalıydılar. Yazılar daim dəyişir. Əsas məsələ çox zaman sual verirlər ki, ay müəllim, bir dərsdə neçə standartdan istifadə etmək olar? Mən də deyirəm ki, sən buradan getmək üçün sənə nə qədər adam kömək eləyə bilər? İstəyirsən bütün nəslivi apar, sənə kim qadağa qoyacaq? Amma dahi nəslivin elə nümayəndəsini apar ki, yarı yolda ay bala ayağımı ağrıyır, apar məni evə deməsin. Yəni, məni yarı yolda qoymasın. Elələrin aparmalısan ki, sən özündən sənə kömək eləsin, sənə mani olmasın. Alt standartlar da eyni formadadır. Yəni, dərsdə bir-birinə mani olacaq, sizin işinizi çətinə salacaq. Bir standartlar bir yerdə olmamalıdır. Niyə? Çünki hər bir standartın tərkibində bilik və bacarığı müəllim mütləq dərsdə ödətməlidir, yerinə getirilməlidir. Bu, quru rəqəmlər deyil. Bizim öyrəşdiyimiz, jurnala yazdığımız, üstündən getdiyimiz, əhəmiyyət vermədiyimiz əslində isə kurikulumun belini, onurqasını təşkil edən məsələlərdən biridir. Amma heç bir məzmun xəttinin içərisində və heç bir alt standartın içərisində əzbər danış, əzbərlə, yaddaşıma sal, yadından danış və belə tipdə sözlər görməyəcəksiniz. Standartlarla biz gələn dəfə çoxlu işləyəcək. İndi sizə biraz kənardan bir şey kimi gəlir ki, nədir bu standart? Dərs mühiti ilə tanış olmayanlar biraz, yəqin ki, sizə biraz uzaq biraz gəlir. Qabaq. Amma standartlarla tanış olanda görəcəksiniz ki, bu cümlələrin içərisində, əslində, hamısının içərisində bilik var, fəaliyyət var və o bilik fəaliyyəti tapşırığa çevirib uşağı elətdirdikdə belə qırıqlıq yaranmamalıdır. Və bu standartlar ödənildikdə indiki durum yaranmamalıdır. Demək, deyil var. Ondan əlavə orada bir standart. Yəni, bilə bilərsiniz, eləyə bilərsiniz. Əgər deyirəm ki, o keçməsi niyə? Keçmirsiniz, əlbəttə ki. Standart nədir? Ölçüdür, normadır, meyyar. Baxın, mənim ayağımın ölçüsü, gecə nəfə demişdim sizə, mənim ayağımın ölçüsü 40-dırsa, 45 geyinib içində gəzə bilmərəm, 39 geyinib sıxa bilmərəm. Dövlət də deyir ki, ay müəllimə, mən sənə standart vermişəm. Nə bundan artığını eləyib başıma ağrıtma, nə də bundan azını eləyib mənim tələbimi ortada qoyma. Vermişəm standart. Standartın içərisində bilik var, fəaliyyət var. Bir də onu tapşırığa çevir, icra elətdir və sonra. Yəni, məqsəd müasir standartlar, kurikulumun əslində özəyini, yenə deyirəm, təşkil edən məsələlərdən biridir. Onda bir dəqiqə, məsələn, biz uşağa yeni dərs keçirik. Onda evə verilməlidir, orada uşağa öpürtürməli, o haqda müharibə edilməlidir. Biz onu fəal dərsdə danışacağıq. İndi ev tapşırıqları yaradıcı təfəkkür inkişaf elətdirməlidir. Evə yüklü formada tapşırıqlar vermək olmasın. O da səhvdir, o da buraxılan səhvlərindən ikincisidir. Yəni demək, indi götürəcəyimiz dərslər dediklərimi xəttləyirik başlamaq.